Vaxtilə Uruqvayın 40-cı prezidenti olan Jose Mujica indi yaşlı bir fermerdir. Keçmiş partizan olan Mujica 1970-80-ci illərdə hərbi diktatura dövründə ömrünün 14 ilini həbsxanada keçirib. Sol partiyaların böyük cəbhə koalisiyasının üzvü olan Mujica 2005-2008-ci illərdə kənd təsərrüfatı naziri, daha sonra senator vəzifələrini dişləyib, böyük cəbhənin namizədi olaraq 2009-cu ildə prezident seçkilərində qalib gəlib. Mukhika 1935-ci il may 20-də anadan olub. Atası kiçik fermer olub, 1940-cı ildə iflas edib. Anası isə çaşıp bir qaçğın olub. 1960-cı ilin ortalarında Kuba inqilabından ilhamlanaraq qurulan silahlı dəstəyə qoşulub. O həm də hərəkətin qurucuları arasında yer alıb. Mukhika 1970-ci ilin martında həbsində müqavimət göstərərkən odlu silahla vurulub, 5 güllə yaralanıb. Özü isə 2 polisi yaralayıb. Xəstəxanada növbətçi cərrah həyatını xilas edib. 14 il hərbi həbsxananı azadlıqdan məhrum edilib. Hakimiyyətin süçənər arxasına keçdikdən sonra 1973-1985-ci illərdə Uruqvayın Daxili İşlər Naziri Eduardo Bono ilə birlikdə həbs olunduğu və işkənçalara məruz qaldığı Liperdat həbsxanasını bağlayaraq yerində klinik açıb. Uruqvayın süçənər başı olaran Jose Mujica dünyanın ən təvazökar və ən kasıb dövlət başçısı kimi tanınıb. Heç vaxt lüks həyatı seçməyib. Muxika dövlətin ona verdiyi maaşın 90%-ni ehtiyacı olan insanlara bağışlayıb. Bu qərarını belə izah edib. Bu mənim öz seçimimdir. Həyatımın uzun illərini belə yaşamışam. Qalan maaşım mənə kifayətdir. Mən kasıb deyiləm. Bahalı həyatı seçənlər yoxsulluqdan əziyyət çəkənlərdir. Prezident olarcayan onun təhlükəsizliyinin yeganə qarantı üç ayaqlı iti Manuelova və onun ofisinə qədər müşayiət edən iki polis olub. Onun evi paytaxtın kənarında yerləşib. 1987-ci il model tısbağaya bənzəyən bir avtomobil olub. Ərəb şeyxlərindən biri ona yeni bir maşın almaq üçün 1 milyon dollar təklif edəndə o bunları deyib: "Mən ən çoxub dövlət başsadlandırırlar, amma mən özümü kasıb istəmirəm." 2010-cu ildə avtomobilin qiyməti 1800 dollar olub. Bu həm də Muxikanın Həmin il üçün təqdim etdiyi məcburi illik şəxsi sərvətinin bəyannaməsinin ümumi dəyəri olub. Prezident Olaşın xalqın ən böyük tələblərindən biri xaşxaş -xaş əkilməsinə icazə verilməsi ilə bağlı idi. Muxika buna da icazə verib. İnsanlar bu əkinçilikdən donanışıqlar üçün əlavə gəlir əldə edə biliblər. Ölçə səhiyyəsində də böyük inqilablar edən Muxika qonşuları Argentina və Braziliyanın son illərdə ciddi iqtisadi problem yaşamasına baxmayaraq Uruqvayda vətəndaşların gəlirlərinin artmasına yeni imkanlar yaradıb. Uruqvayda işsizlik nisbəti ölçə tarixinin ən aşağı səviyyəsinə endilib. 2014-cü ildə Uruqvayda işsizliyin nisbəti 5.4%-də düşüb. Adam başına düşən gəlir 2014-cü ildə 17000 dollar divarında olub.